bunların kanadın ne kadar kuvvetli, ne kadar çare bilirsen o kadar. Allah ne kadar ömür verirse bunların kulluğundayım. Sağ ol, sağ ol. O bayağı Saraç'ta bu bayatı okudum. Emir halka naibdi, aşık halka naibdi, zarahtan kırmızıdı meğer halka naibdi. Sen bunların rehberi olmağına bunların naibisin. Şey. Kulluğundasın da, o diyelim. Ha, kulluğunda. Ha, Allah canını sağ olasın, ömrünü uzun eylesin. Böyle kullukta olasın hemşire. Ha, sağ ol. Ki, gruptan üzüb yanadır ki, dayanmadan, səhlimədən küskürür, göylərin soyuq ağzı. Alıb dizi üstə körpə şəhər nəvəsini, qovutmaq istəyir qoca qarı. Səkin üstünə yatır, binalar yorğan qarı. Küçələrin yaxasına tikilmiş evlər sıra Qafqaz dağlarıdır. Dağ göbələkdir ağaçlar da elə bil. Yağır kirpiklərmə, üzümə, əllərmə yağır. Fikirlərmə yağır bu qar. Fikirlərim kəpəz, qoşqar, soyuq, uzaq, Sibir düzənliyi. Qanlı fikir düzənliyin uzaq bir nöqtəsində qızarır. Üzü quyulu meyitlərin çılpaq, qanlı kürəyi. Çəkir, çəkir kirşəni, adam əti ilə yemlənmiş dəlsovitlərin sürəyi, Şamyan, Bağrov, neçə başqa yan, başqa o, fikrimin qarlı uzaq bir nöqtəsində, ucuca düyümlənib qan kəməri kimi, Moskva hovuzlarına qədər çəkilir insan damarları, oturub hovuzların birində yürzəli, Qurt baxışlı istalin, fikrimin qarlı dağlıq bir nöqtəsində qrup düşəndəndir ki, dayanmadan odlanır kiçikli, böyüklü, xocalı, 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 xocalı. Sağ ol. Gözəl də tapıntı da o sürək məsələsi. İddə orada ancaq kirşi ilə hərəkət eləmək olur. Yəni insan əti ilə yemlənmiş itlər ki, çəkir xizə ilə gedilər və insan damarları Moskva hovuzuna çəkilməsi, bu da çox gözəl tapıntıdır. Səni təbrik edirəm o şiiri görə. Gözəl şiir, xoşum gəldi. Axırı da gəlmiş Xocalı'ndan. Yəni Azərbaycanın belə deyək, son 70 illik faciəsinin ümumi bir mənzərəsini dizildi qardaş o şiirdə. Dən durur şair ürəyim, onu haqq yolunda düz eyləmişəm. Dağda düzəlindən sonra dərdlərdə mən gözüb dərdimi yüz eyləmişəm. Nə şöhrətə, nə də alaq uyumadı. Qadir Allah onu xəzir qoymadı, çoxları haqqını yedi doymadı, mən də həqiqətdə yüz eyləmişəm. Eşqin dəryasından dolub səhəngim, nə qalan var nə də topun tüfəngim, ələm dəryasında vardı nəhəngim, ulan onu yazıb söz eyləmişəm, ulan onu yazıb söz eyləmişəm. Saz götürüb ayrı düşən illərə, bir misal havası çalaydım yenə, Üzünü görəydim gülzülü yarın, qolbu boynuna salaydım yine. Yurdu verən qalı Süleymanları, sonunu görəydim haqqananları. Çağırıb şəndi yatar inşanları, ürəklərin hələ alaydım yenə. Ulan olur belə ağardı başı, ayrılıq dərdindən axıb göz yaşı. Tapıb həsrət qalan bacı qardaşı, vətəndə arxayın qalaydım yenə. Vətəndə arxayın qalaydım.